Abşeron rayon ictimaiyyətinin nümayəndələri Xırdalan şəhər 17 saylı uşaq bağçası və körpələr evinin kollektivi milli qəhrəman Mübariz İbrahimovun ailəsi ilə görüşüb. Sonra ümid yeri uşaq evində doluplar. Mübariz qısa ömür yaşasa da canını vətən yolunda fəda etməsi ilə özündən sonra böyük şəhidlik məktəbi qoydu. İndi hər bir azərbaycanlı onun erməni işğalçılarına qarşı qəhrəmanlığı ilə fəxr edir. Bu fikirlər Abşeron rayon ictimaiyyəti nümayəndələri, Xırdalan şəhər 17 saylı uşaq bağçası və körpələr evi kollektivinin milli qəhrəman Mübariz İbrahimovun ata ocağında keçirdiyi görüşdə səsləndirildi. Bildirildi ki, gənclərin milli mənlik şuurunun inkişafı üçün milli qəhrəmanlarımızın təbliği, onların adlarının əbədləşdirilməsi mühüm əhəmiyyət kəsb edir. Güclü orduya sahib olan ölkəmiz məhz Mübariz kimi vətən övladları sayəsində tez bir zamanda işğaldan azad ediləcək. Görüşdə milli qəhrəmanın atası Ağa Kərim İbrahimov ölkə rəhbərliyi tərəfindən onların ailəsinə göstərilən yüksək diqqət və qayğıya görə dövlət başçısına təşəkkürünü ifadə etdi. Sonra Xırdalan şəhər 17 saylı uşaq bağçası və körpələr evinin kollektivi Günə qəsəbəsindəki Ümid yeri uşaq evinə baş çəkdilər. Gətirilən bayram soldatları balaca sakinlərin ürəyincə oldu. Novruz bayramının personajları isə şənliyə xüsusi ovqat qatdılar. Orayn Məmmədyarova, Çarçın.